Saat 7 tamamı gösterir. Demeli günün esas şovu başlıyor. Karşılayın. Telemekanın en tanınmış, en sevimli aparıcısı Nane Ağamalıyeva. 7 tamam. Başladı. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Ekran qarşısında bizi izləyən dəyərli tamaşaçılarımız və mən istərdim ki, bugün maraqlı qonaqlarımızı dəvət edim. Hal-hazırda gəlir qonağımız Abgül Mirzəliyev. Abgül, xoş gəldiniz. Çox sağ olun, axşamınız xeyir olsun. Həmişə gözəl xoşverilişlərinizə gələk. Sizləri salamlayıram. Çoxdan da görüşmürük. Bəli, bəli. Televiziya tamaşaçılarını salamlayıram, musiqiçilərimizi salamlayıram və verilişiniz uğurlu olsun. Təşəkkür edirəm. Çox sağ olun. Necəsiz bu arada bu görüşmədiyimiz dönəmdə? Yaxşıyam, çox sağ olasınız. Təşəkkür edirəm dəvətinizə görə. İnşallah, inşallah. Çox gözəl dəyərli insanlarla gəlmiş. Sizin də birazdan bilirəm, onları da dəvət edəcəyik. Gözəl müşahidə edəcəklər sizi. Bir gözəl bir musiqi ziyafəti yaşayacaq. Səsiniz, avazınız bilirsiniz ki, çox dəyərlidir. Abgül Mirzəliyev ümumiyyətlə mən tanış olduğumda, Nanəli verilişində tanış olduq və bir dəfə dinlədiyimdə, mən heç sizin uğurlarınızı haqqında eşitməmişdim heç nə. Bir dəfə dinlədiyimdə dedim ki, ilahi, nə qədər fərqli bir yanaşma tərzi var, nə qədər fərqli öz təqdimatı var. Hər mahnıda Abgül Mirzəliyevin öz təqdimatı var. Görsəm, bax, mən yanılmıram da. Çox sağ olasınız, dəyərinizə görə, sizin zövqünüzdür. Bilmiyorum, o necə ola bilər? Bax, mən pedagog deyiləm, musiqi müəllimi deyiləm də. Xanəndəlik məktəbini oxumamışam, amma mən hiss edirəm ki, yenə deyəcəm, uğurlarınızı filan, neçə il biz onu necə görüşmüşük? 2015 filan idi, 15-ci ildi, izləmə? 2015-ci ildi, təsəvvür edin, hürmət tamaşaçılar. Və Abgül də gəldi, o qədər o bizim o nanəli verişində oturan qonaqlar, hamısı Respublikamızın dəyərli xalq artistləri, pedagoglar, sizin də pedagoglar, sənətkarlar idi. Biraz oradakı bu hava insanı belə-belə hipnoz edirdi, düzdürəm mi? Abgül gəldi, biraz belə dedim, o ilk təsirat başqa, sonra dedim, yox, hər dəfə bir sənə söz vermişdim. Bir də Mirələmova, dedim ki, mən söz verirəm buradan ki, sizi hər zaman daima efirə dəvət edəcəm və mən söz veririksə, biz mütləq olaq, təbii ki, ATV telekanalının rəhbəri başda olmalı, çox dərin təşəkkürümüzü bildiririk ki, sizin kimi dəyərli səslər bugün artıq biz sizi hər yerdə görürük. Yəni, lazım olan, mötəbər, avazınız çox gözəldir. Allah sizi qorusun. Çox sağ olun. Nə yaxşı ki, Azərbaycan musiqisinin keşiyində sizin kimi dəyərli insanlar gəlir. Sizin də tələbələriniz var. Var olasınız. Sizin o zövqünüzün gözəlliyidir təbii ki. Dəyər verirsiniz. Mən arzu edirəm ki, elə bütün aparıcılarımız sizin kimi olsun. Ay, təşəkkür edirəm. Sənət insanlarına dəyər versin. Çox təşəkkür edirəm. Bir də nə gözəl idi. Məsəl üçün, Nanəli verişi bitərdi. İnanın ki, dostlar, mən bir yerə gidərdim, mənə siyahı belə təqdim edərdim. Baxın, Nanə xanım, biz dəvət eləmişik bugün. Salamda, ad günümüz idi, toyumuz idi. Abgülsün verilişdə bu mahnını oxumuşdu. Onu oxutdurduq. Və yaxud da ki, Mirələm, yaxud da Kamil, yaxud da Dizakin müəllim, və s. Deyirdim ki, yazdıq da, gözəl bir illər yazıldı. Təşəkkür edirik sizə, danışacaq. İnşallah. Qonaqlarımızı dəvət edək. Növbəti qonağımız isə biz bilirsiniz ki, hər zaman muğam sənətindən danışırıq. Aşıq mahnıları da sizə təqdim olunur. Bu dəfə isə qonağımız Aşıq Namiqdir. Xoş gəlmişsiniz. Xoş gəldiniz. Salamlıq tamaşaçılarımıza, Namiq. Xoş gəldiniz. Salamlayıram tamaşaçıları da, sizləri də və bugün bu ansamblı salamlayıram. Mənim tələbəm də burada sazdadır, Etibar, onu da salamlayıram. Aa, nə gözəl. Həm özüm tar müəllimidir, sazda məndən öyrənib, çox gözəl. Asin tələbənizdir? Bəli, bəli. Aa, bilmirdim, vaf yaxşı. Təşəkkür edirik, hürmət tamaşaçılar və nəğmə seyirlə bizim gözəlimiz Mənzura xanım Musayeva gəlir.
necəsiz? Dünya gözəli Mahir xanım. Necəsiz? Çox təşəkkür edirəm. Sizin adınız gələn yerdə. Çox sağ olun. Hər zaman yanınızda olmaq. Çox təşəkkür edirəm. Çox sağ ol əzizim. Çox var olasan. Sən də qaşıqlı olaraq saç falan hər zaman belə əvzən göstərirsən dedikləri gəlmək üçün. Bu da çox dəyərlidir. Yanında gələndə qəşəng görsən. Yox, siz gözəlsiniz aslında. Siz aslında gözəlsiniz. Hər zaman gözəlsiniz. Biraz mən də düşünürəm ki, insanın könlü gözəl olanda simasına bu mütləq olaraq yansıyır. Mütləq. Bəzən görürsən ki, xanım da çox gözəldir. Bu çox düz fikirdir. Hə, bəzənib, amma hər şey yerindədir. Amma o daxilindəki simasındadır deyə üzü işıq saçmır. Mən də düşünürəm ki, insanın könlünün işığı həmişə onun simasında olur. Heç bir zamanda orada başqa bir yanlışlıq ola bilmirdi. Bir insan üzü işıqlıdırsa, bilin ki, onun könlü, mən belə düşünürəm ki, işıqlıdır. Bir daha xoş gəldiniz. Mən istərdim ki, sizin mənəqməniz də belə aşıq ritmlərində idi. Namiq mənim sizi dəvət edək. Buyurun səhnəyə və sizin ifanızda bir gözəl aşıq musiqisi dinləyəcək. Buyurun.
Teşekkür ederim. Çok sağ olun. Hürmet tamaşaçılar, istedim ki sponsorumuz hakkında size məlumat vereyim. Kontaktom baş sponsorumuzdur ve kontakta artık bilirsiniz uzun zamandır ki söylüyoruz 70%'deki indirimler. Kontakta ilin en büyük indirim kampanyası elan olunub, ayın 26'sına kadar da devam edir ve 70%'deki indirimlerden faydalanın ve indirimli üstelik indirimli kıymeti taksit kartları veya 6 defa hisselere bölerek ödeyebilirsiniz. Bu defa tələsin ve hakikaten de bu kampanyadan yararlanın. Ulduz 6060 nömrəsi əlaqə nömrəsidir ve kontakt nöqtə saytından da bütün ətraflı məlumatları elde edebilirsiniz. Abşeron Ticaret Mərkəzi oğla evlendirən, kız köçürən, ev təmir etdirən herkes Abşeron Ticaret Mərkəzinə müraciət edəsin, elə bilər ve orada bütün eşyaları elde edebilirsiniz. Ofis mebili, ev mebili, tekstil, hamısı var. Evin içində her şey Lütfatan Dairəsinin yanında yerleşir. Şuarları da belədir. Firavan Park isə sizə çox maraqlı bir təkliflə gəlir. Firavan Park'da yeni binanın təməli qoyuldu və mənzillər ilkin dəyərindən, yəni qiymətlər qalxmadan sahib olun mənzillərə. Belə ki, iki otaqlı studiya mənzil için ilkin ödəniş 7500-dür. 3000 otaqlı studiya mənzil için ilkin ödəniş 10000 manatdır. 4 otaqlı studiya mənzil için isə ilkin ödəniş sadəcə 15000 manatdır. Firavan Park'ın ofisinə gedib mənzil ayələri, satış şərtləri ilə ətraflı tanış ola bilərsiniz. Ünvanın Duzlu Gölün yaxınlığı da 099-435-0000 əlaqə nömrəsidir. Beta çaylarının isə sizə bir məsləhəti var. Çay alanı mütləq olaraq çay, qutunun böyüklüyünə baxın və ağır çəki boydan qat-qat sərfəlidir. Odur ki, çay, qutunun böyüklüyünə aldanmayın. Daha doğrusu çəkiyə baxın. Aldana bilərsiniz. Beta yalnız bunu tövsiyə edir. Yoxsa betanı hamımız yaxşı tanıyır. Uzun illərdir ki, istifadə edirik hamımız. Kardiyoloq, aritmoloq Günay Rəhimov haqqında danışmaq istəyirəm. Çox savadlı kardiyoloqumuz. Kardiyoloji baxımından həkim problemləriniz varsa Günay xanıma müraciət edə bilərsiniz. Ümumiyyətlə, Azərbaycan ürək-damar sistemi xəstəlikləri üzrə dünyada ön sıralardadır. Qəflət ölümlərinin ən böyük səbəbi isə aritmiyalardır. Və aritmiyalar haqqında daha geniş məlumat almaq istəyirsə, bir şübhəniz varsa səhhətinizlə bağlı, ürək ritminizdən bu nasazlıq sizdə müşahid olunursa, mütləq Günay xanıma müraciət edin. Bu fəsadlardan qutula bilərsiniz zamanında amma. Bölümdə iki həkim fəaliyyət göstərir. Profesor Atak Yılmaz və Günay xanım. Bölüm tərəfindən aritmiyalardan bir dəfəlik azad ola bilərsiniz. Ablasiya, yəni ürəyin elektrik yollarının yandırılması, həmçinin ürəyin yığılma gücünü artıran və qəflət ölümlərinin qarşısını alması üçün cihaz implantlar dəri altına yerləşdirilir. Bu da Günay xanım keçən dəfə söylədi, son dönəmdə, son dövrdə çox-çox tətbiq olunan metodlardan biridir. Və nə yaxşı ki, Azərbaycanımızda belə mütəxəssislər var. 055-911-0028 nömrəsinə müraciət edin. Reproduktiv saxlanmaq mərkəzi uzman doktor Öndər Tunlu bacı sonsuzluğundan əziyyət çəkir sizə. Əgər uzun illər evladınız olmursa, Öndər Tunlu bacıya müraciət edin. Sən anı olacaqsan, bu reproduktiv saxlanmaq mərkəzinin şuarıdır. Və dəfələrlə bunun şahidi olmuşuq ki, başqa yerlərdə faydasız müalicələr alan, lazımsız müalicələr alan və ümumiyyətlə elə xəstələr hansı ki, sonsuzluqdan müalicə alırlar, faydasını görməyəndə onlar da bir depresiyalı yaranır və düşünürlər ki, onlar sonsuzlar və artıq olaqları olmayacaq. Və Öndər Bəy və onun komandası, Peşəkar komandası, Reproduktiv Sağlamlıq Mərkəzi bütün Türkiyədən təchiz olunmuş, ən son tibbi avadanlıqlarla təchiz olunmuş bir klinikadır. Müraciət eləsəz, mən düşünürəm ki, inşallah sizin də evladınız Allahın qismətində olacaq. 051-970-4050 əlaqə nömrəsidir. Thank you.
niye menden gel gezirsin, niye menden gel gezirsin, dolanırsa gelen ay kız, dolanırsa gelen ay kız, perişan gelbime değme, perişan gelbime değme, küser könül senden ay kız, küser könül senden ay. Respublikanın emektar artisti, değerli senetkar, uzun ellerdir. Ben sizi her defa görende bilirim ki bir nostalji yaşıyorum. Rauf İslamov, Rauf Bey, teşekkür ederim. Daha sonra bizimle uzun eller Nurlan Cevizade verişlerimizle beraber Naneli'de de sizinle görüşmüşüm. Çok teşekkür ederim. Nece ben darıkmıştım. Ah, sen nece güzel ifa eyledin. Allah sesine kuvvet versin. Sen ümmet avazın... Ne bileyim mi? Ne tariflemeyim de yani ben... Sənətkarlar. Bəli. Bəli. Mən bir vəsələyə toxunmaq istəyirəm. Mən sonra bir bura gəl. Hər dəfə gəlirsən bu belə mahnılar olurdu. Onlar lazımdır toy üçün. Gəl. Onu da belə oturaq. Nə oldu yəni? Otur dən zəhmət olmasa burada. Deyir onu mənə zəhmət olmasa. Bunu da tut. Bir dənə musiqiçilərimizi göstərək. Hə. Musiqiçilərimizi göstərək. Əzizimiz Abgül, sən də zəhmət olması yerinə al. Bir mənzara xanımı bir qaba alınan bir göstərək. Hə, göstərək, mən fondan çıxam. Hə, göstərək. Ay, sağ ol. Hə, indi mənzara xanım. Siz illərlə, bu uzun illər Azərbaycan Dövlət Televiziyasına hər zaman efirlərdəsiniz. Sizin ürəyinizdən, qəlbinizdən keçən Mənzurəni vəsf edən nəğmə olsaydı bizim gözəl o xalq mahnılarından hansı olardı? Bir avazınızda o mahnını eşidək. Qısa da olsa, kiçik də olsa. Bağışın belə qəfir ol. Yuxusuz qoymusan məni Öyrənə bilmirəm ürək sirrini Gecələr yuxusuz qoymusan
san məni öyrənə bilmirəm ürək sirrini Sevirəm, sevirəm təmiz eşqini Gəl gizlətmə məndən sən öz sirrini Sevirəm, sevirəm təmiz eşqini Tamaşaçılar, biz devam edirik. Mən Zürxanma bir daha təşəkkürümü bildirirəm. Bu gözəl belə ekspromt oldu. Amma da mənə bilirdim ki, onsuz o məktəbi görən bizim dəyərli sənətçilərimizdəndir Mənzurə xanım. İnşallah repertuarına gələcəkdə bir də daxil edərəm. Tamamı dəvət edirəm. Tamam, xoş gəldin. Tamamın bir sualları vardı, bilirsiniz, hər dəfə gələndə. Aha. Salam, Nanə xanım. Salam, tamam. Güzgünə gəlmişsən bu dəfə. Bəli, tamamı kompleksə salıblar. Nə deyirlər? Sosial şəbəkədə yazırlar ki, burnunu əməliyyat elə. Biri yazır, bədən şəkilləndirmə elə. Biri yazır, gözünü dartdır. Mən də bütün günü güzgüyə baxıram ki, yəni mən doğrudan eybəcərəm. Ya sən fikir vermə o yazılanlara. Sən həmişə kimin çox gözəlsən. Bəzən də bilirsiniz, o yazan bəzən. Çox təəssüf edirəm nəyə? Daha biraz yaşlı nəsli nümayəndələri yazanda nə isə, nəyə görə demək istəyirəm. Axı sizin də evdə, mən əminəm ki, övlad böyüdürsünüz, övladlarınız var. İstəyirsiniz mi ki, sizin övladınız üçün bunu yazsınlar və yaxud da ki, nə? Nədən bunu, niyə yazılsın, bilmirəm. Mən bu məsələləri sözüm üzərində bunu araşdıra bilməmişəm, amma bilirəm ki, bu çox aktual bir mövzudur. Sən bu kompleksləri düşməklə. Çox sağ olun, Nanə xanım. Siz də çox gözəlsiniz. Çox sağ ol. Mənzurə xanımdan bir-iki şey soruşmaq istəyirəm. Aha, sən gəl bura. Bugün mən imtihan günümdür. Mənzurə xanım. Muğamdan necə çıxdım, onu deyən sonra. Əla. Ya, sağ ol. Gələn dəfə hazırlaşıb gələcəm. Yaxşı, gözləyəcəm. Mənzurə xanım, sizdən bir söz soruşum. Siz neçə dəfə əməliyyat eləmişsiniz? Düzün deyim. Amma xəstəliklə bağlı olanı da deməliyəm də. Yəni ki, mən 11-12 dəfə belə əməliyyat olmuşam. Amma onun 3-ü gözəlliklə bağlı olub. 12 dəfə? Burnum, hə. Qalan? 3 dəfə burnum əməliyyat olunub. Amma belə belimdə qriş olub əməliyyat olunmuşam. Kör barsamdan əməliyyat olmuşam. Sonra bir jiravik var idi, onu əməliyyat olmuşam. Sonra... Yəni, həqiqətən 12 dəfə əməliyyata girmişsiniz. Bəli, bəli, bəli. Yəni ki, xəstəliyimlə bağlı, nə olar, boynumu alıram ki, gərək insan gözəlliklə bağlı olsun. İnsandır, yaşayırsan, o deyir, maşın gedir, xarab olur və biz də neçə illərdə işləyirik. Amma bu əməliyyata girəndə, hər dəfə girəndə də bu... ki, narkoz alırsınız da, təbii ki, aydın məsələdir. Bu, dünya ilə təmasınızı itirirsiniz də. O təmas itməzdən öncə son sözlərinizi söyləyəcəyiniz kimlər olur yanınızda?
ne deyirsiniz? Adətən 12 dəfə deyirsiniz, əməliyyata girmişəm. Hər dəfə o təmasda əsas dediyiniz o bir ifadə mütləq ki var da, o hansı söz olur? Deyim mən sənə, mən əsas qardaşım həkimdir deyə mən güvənli girmişəm. Yəni ki, elə bil ki, orada başqa bir şeylər fikirləşməmişəm. Demişə, qardaşım başımın üstündə olub. Yəni, narkoz verəndə də, yəni, bilmişəm ki, etibarlı əllərdəyəm. Bəli. Bəli. Ona görə mən özümü çox xoşbəxt hiss eləyirəm ki, yəni, mən güvəndiyim insan var da, yəni, bu qardaşım. Dindir. Təbii ki, anamla, hamıyla, məsələn, görüşüb, yəni, narkozdur da, olmadı, elə oldu belə, indi, ola bilər həyatı. Təhlükədir, belə deyərdim də, valla hamımız. İndi mən istəyirəm, gözəlliklə bağlı girim, amma çox zaman mənə deyirlər, lazım deyil də, gözəl. Çox gözəlsiz, sən şəkirəm. Üz gərmə istəyirəm, nə bilim, istəyirəm mən də gözəl olum, amma çox zaman mənə deyirlər ki, sənə ehtiyac yoxdur, əsas da ki, Sidiqa xanım mənə deyir, ehtiyac yoxdur sənə. Aydın da. Kosmetologum. Mənzurə xanım, sizdən bir məsləhət almaq istəyirəm. Zəhmət olmasa, ekranda şəklimi göstərin. Nə oldu yenə? Şəklim ekrana gəlsin. Bax, mən hansı əməliyyatları etsəm, bu şəkildəki kimi gözəl olaram. Heç biri, heç biri. Sizcə etməyim. Sən nəyini bilər burada, kökəldi bilər, nəyini bilər. Güyü belincətmə eləyə bilər, biri Son zamanlar satılan paltaların razmörlərinə bənzir buradakı sənin razmörlərin, ölçülərin. Məsləhət görmürsünüz, yəni belə qalın. Yox, valla belə yaxşısan, ekranda biraz pis göstər, amma belə yaxşısan. Kompleksə düşmüşəm, nəyini? Bu kompleks öldürüb bu cəmatı, bu kompleksdən çıxın. Bax, görürsünüz, mən də istəyirəm girim, üz gərmə eləyim, gözaltı, nə bilim, deyir belincətmə. Keçdik növbəti suala, keçək. Təşəkkür edirəm. Aşıq Namiqə bir sualım var. Sosial şəbəkədə nə vaxtsa kiminsə haqqında pis rəy yazmışsınız? Necə? Pis rəy yazmışsınız ümumiyyətlə. Haçansa? Sosial şəbəkədə. Vaxtında, hə, o qabaqsa bir dənə əsəbləşirdim, açıq etiraf edirəm ki, elə bir yazdım da sonra mənə dedilər ki, bir dəfə Sədaqət Ulduzu salamlayıram, bir dəfə mənə deyir ki, Namiq, sən axı sənətçisən, onlar tanımırlar kimdir. Amma cavab verərdiniz də. Aydın məsələdir. Keçən növbəti sualan. Bəs Namiq müəllim, məktəb vaxtı heç döyülmüsünüzmü? Nə vaxtı? Məktəb vaxtı. Məktəb vaxtı, məktəb vaxtı olur da, yəni olub, yəni nə deyim, olub. Nədənsə sizə veriblər, belə bir sual. Son zamanlarda olan söhbətlərə qayıtmıram. Nədənsə sizə baxanda uşaqlığımızda bu asasatsa formalaşıb. Keçək növbəti sualı. Növbəti sualım. Bəs Aşıq Namiq kiməsə həsrət qalıbmı? Kiməsə neyini? Həsrət qalmışsınız mı? Siz bugün açıqlama verəcəksiniz. Doğru mudur o açıqlama? Doğrudur, hə? Ay, sağ olun. Bax, bu sualdan sonra mənə dedilər ki, siz... Kiməsə heç kimə həsrət qalmamışım. Aha, və bu həsrət yoxdur, amma sizin bir xəbəriniz var. Xəbər oldu ki, elə bu, əslində, bu sosial şəbəkələrdə də bu yalandan döyülmə sözləri yazılıb, nəmin belədir. İndi olub da, indi təbii ki, anormal adamlar insan olur ki, insanı bir şərriyim, pul alım, belə bir şeylər olur. Buna dünən mən bir qardaş kanalın birində də açıqlama verdim. Yəni, bu işlərin başında o durur. Bir də evlənmək məsələsinə görə görürlər ki, artıq mən evlənmək istəyirəm. Vaxtında həyatımda bir olan bir xanım, bir neçə illər öncə. Siz indi evlənirsiniz bu sualı. Yəni, ona görə də bu şeyləri edirlər ki, yəni gözdən salmaqdan mötərimi, nə bilim, bax, belə bir qara... Belə etirafınız yoxdur bugünkü sizin nəsə bir yeni xəbər var. Çünki elə söylədilər mən öncədən. Yox, indi təbii ki, yəni, inşallah evlənmək fikrimiz var da. Aydın məsələdə, amma dedilər konkret siz nəsə bir xəbər deyəcəksiniz. Hər hazırda həyatımızda bir danışdığımız bir xanım var. Necə? Var, hə? Bəli, ondan yəni tanışdıq ərəfəsində. İnşallah yəqin ki, xəsiyyətimiz uyğun gəlsə, niyə də olmasın? Elçi gedmişsiniz? Hələ birbirimizi tanımaq. Toy günüdür, inşallah. İnşallah, uğurlu olsun, xeyirli olsun. Yəqin ki, valideynlərinizin də xeyir duasını almaq üçün siz mütləq ki, onların fikrini öyrənərsiniz, yoxsa ki, yox? Yox, əlbəttə ki, yəni 22 yaşımda bir səhvim olub o vaxtı, bir səhvə yol vermişəm. Onda hansı ki, valideynlərin xeyir duasını almamışdım. Belə bir, hansı ki, həyatımda bir adamı. Həqiqətən də axsaqqalan xeyir dostu olmadığı yerdə heç bir zaman xoşbəxtlik ola bilməz. Ona görə də, yəni, valideynlərin
Siz bir dəfə evli olmuşsunuz, kızınız da var. İndi nə var, nə yox, onu efir... Ay, Mənzərə xanım söylədi, ona görə deyirəm. Mənzərə xanım yalan deyir. Ha, demişdin mənə. Aydın əsas, danışmaq istəmirsiniz, siz bu sizin. Həyatda, hə, özünüzə gəlmişdir. Amma deyirsiniz ki, valideynlərə xeyir duasını almadan. Hə, mən xoşum gəlmir ki. Siz toyda olmusunuz? Yox, yox, deyir də. Elə belə dərdləşmişik onunla. Yaqın efirdə lazım deyil, demə heç nə demə. Efirdə, Mənzərə xanım efirdə idi. Efirdə deyirdi sənə bir ki. Yerə yəridi. Mənzərə. Demək ki, sən bir şey demə də. Demə Mənzərə xanımla dərdləşməyin gələndə. Dərdləşməyin gələndə. Çox sirə möhkəm xanım da. Çox sirri belə saxlayandı Mənzərə xanım. Deyirəm yəri yarısını demə də. Yəni nə bildilər bildilər. Onda siz, valideynlərinizi baxırlarmı sizə ayınızı? Əlbəttə ki, baxırlar. Söylədinizmi belə bir xəbər var və? Bəli, bəli. Artıq 40 yaş var, daha təbii ki, elə bir yaşda satmışam ki, da... Yox, siz söylədinizmi, filan ailənin qızıdır, siz necə bilirsiniz? Yəni, əslində, valideynləri mənə sərbəst bilir ki, mən səfə yol verən adam deyiləm, əlhəmdullah, hacı adamam, kildi. Amma istəməsələr razı olur. Yox, indi ola bilər, 22 yaşında ola bilər o vaxt ki, düşüncəmizdən... Yox, indi istəməsələr ola bilər elə bir şey? Yox, ata ana istəyir ki, onun bir nəvəsi olsun, ola bilər. Yəni, valideynlərin arzusu budur. Belə bir şey. Onda yoxdur da, nəvə yoxdur. Siz deyirsən, efirdə yazacaqlar deyəcəklər filan. Çünki elə bir şey yoxdursa, aydındır. Bilmirəm, var, yoxdur. Yox, biz necə, şəxsi həyat şəxsi qalsın. Danışmıram, közü burdadır. Yox, aydın məsələ, sadəcə Mənzərə bir deyək, Mənzərə xanım oradan dedi və biz efirdə idik. Siz deyəndən sonra oldu, aydın məsələdir. Nana xanım, bir dənə üzr istəyirəm, mən o sənətçilərdən deyiləm ki, heç bir zaman şəxsi həyatım gündəmə qoyan insanlardan mən sevmirəm o işi. O sənətlərə də heç xoşum gəlmir. Şəxsi həyat nədir bəzi? Şəxsi olmalıdır. Ona görə nəyim var, nəyim yox, əlhəmdullah, şükürlər olsun Allaha. Yo, övlad elə bir şey deyil ki, onu gizlədəsən. Yəni, mən ona görə dedim. Və bir övlad olması üçün bu çox gözəl bir şeydir. Allah varsa da Allah saxlasın. Çox sağ ol. Və o gizlənilməsi bir məqam deyildir. Siz mənə razılaşarsınız. Mən bu dırnaq arası jurnalistlər var ki, aydın məsələdir ki, siz indi biz nəyə soruşuruq, ümumiyyətlə, bambaşqa şey danışırdıq. Sadəcə o Mənzərə xanım oradan söylədi, siz də deyirsiniz ki, o hər şeyi bilməz, ona görə, yəni buradan bizim də zamanımız gedir, axı vaxtımız gedir, tamaşaçıların qarşısına çıxırıq. Biz indi, ümumiyyətlə, tamaşaçıların, neçə dəqiqəmiz var, tamam, sənin sualların bitdi. Bir sualım daha var, buyur. Abgül müəllimə. Abgül müəllim, deyək ki, konsert günüdür və səsiniz batıb, belə bir halla qarşılaşmışsınız mı? Abgülün yerinə bir dənə cavab verəcəm indi. Elə bir hal olanda inan ki, gedib o dünyanı görüb gəlirik. Amma mənəli də olub. Bəli, olub. Dəfələrlə olub və getməmişik konsertə. Toyda da olub. Hətta mən böyük bir tədbir var idi. O tədbir elə bir tədbirdir ki, yəni çox böyük bir tədbir idi. Aha. O tədbirdə mən siz deyən vəziyyətdə çıxıb oxumuşam və orada mən çox, belə deyək də, uğursuz bir ifa göstərmişəm. Mən bir məsələyə toxunum. Hörmətli tamaşaçılar, çox maraqlı bir məqamdır. Əslində, biz sənətçiləri çağırırıq. Biz verilişlər, mən hər zaman deyirəm, mən və mənim əmkarlarım bir verilişin ərsəyə gəlməsi üçün bu, böyük bir komandanın işidir və həqiqətən də bir verilişi hazırlamaq gözəl keyfiyyətli verilişdən əgər gedirsə söhbət çox çətindir. Nanəli verilişində bilirsiniz ki, gələn sənətkarlar 12 sənətkar, sənətçi olardı. Bir də görsən, səhər kimsə deyir ki, səsim batıb işləmir. Mən də toy olsa gedərsən axı, toy olsa gedəm şeylə deyirdim də sizə, axı, indi tutam, deyirdim, toyum var bugün, neyinəyəcəksən? Həqiqətən toy var əmin günü, neyinirsiniz, pulunu da almışsınız? Elə toylara getmirik biz. Yox, pulu qaytarırsan onda? Bəli, əlbəttə ki, pul deyəndə bih ala bilərik, bihi qaytararız. Qaytarırsınız, ki, deyirsən ki, artıq aydındır. Bir dəfə bir sənətçinin səsi batmışdı, bir gün mənə zəng vurub. Pıçıltı ilə, həmin adamdan acığım gəlir o müğənnidən. Prosta bir də görəm, onda bir az dostu vaxtlarımız idi. Əl yandımda məni yığıb ki, deyirəm, kimdir, deyir filan ki, səsindən oxşatmıram. Pıçı-pıçı belə danışır. Dedim ki, bəs səsin batım, tez gəl bura. Özü rayonda, dedim, adə, mən Bakıdayam. Siz oxudunuz? Yox, mən rayona gedir, sonraca toy qutarar. Amma bizim xalqımız sənətə, sənətkərə dəyər verən xalqdır. Təbii ki, mən elə toylar olub ki, dəvət eləyiblər, səsimdən aracılıq olub, deyib, gəl toyumuzda görsən oxuma. Fonoqram oxumusam. Fonoqram oxumamışam mən hələ toyda. Amma görsən də yəni. Efirlərdə fonoqram oxumuşam. Nə gözəldir elə bir şey. Amma hələ bu yaşıma kimi toyda fonoqram oxumamışam. İndi bundan sonra ola bilsin oxuyaram, yəni özümü sığortalayıram ki, yəni ola bilər ki. Ola bilər də, bəs eləsin ki, görür ki, nəsə ancaq o tərəfə gedir də bu sənət.
Her şey olabilir, elbette ki. Siz oxuyurdunuz, birinci mahnınız nə idi? Yağma yağış, mən görüşə gedirəm. Necə idi onun sözləri? Yağma yağış, mən görüşə tələsirəm. Mən görüşə. Mənzur xanım da bilirsiniz, hər zaman bilirim ki, mahnı burada gedəndə Mənzur xanım orada söhbət eləməyi çox sevir. Oradan deyir ki, nani yadıma düşdü, yağışda görüşə gedirdim. O necə olub? Dedin ki... Yağışda görüşə gedirdim. Əslində, yağışda görüşə getmək çox ləzzətlidir. Zontikin də əlində külək, maşınsız. Zontikin də əlindədir. Zontiki də hərdən külək aşırdır, belə gedir zontik. Zontiki belə eləyirsən ki, üzvə düşməsin. Birdən necə olsa yaxşıdır, ayaq da sürüşdü. Həyəcandan olub bəlkə? Hələ o görüş yerdə çatmamışam. Ayağım sürüşdü. Dizim qanadı. Görüşə gedirsən. Görüşə gedirsən. Görüşə gedirəm. Onda haradasa 18 il yaşım var idi. Musiqi kollecinə təzə girmişdim. Dizim də qanadı. Orada da telefon zadı yoxdur ki, zəng vurub deyəsən ki, ay mən gələ bilmirəm, ilk görüşdür, nədir. Elə pis gündə ayağım çox... Və nə edin, evə qayıtdınız? Evə qayıtdım. Qayıtdınız? Ayağım, ayağım şey olmuşdu, yaralanmışdı. Həyat yoldaşınızla gedirdiniz də o görüşə. Bəli. O görüşdü. Görsən, Allah qoymurmuş o vaxta ki, sən bundan görüşə getmə. Başlandı. Hörmətli tamaşaçılar. Namiq də deyir ki, Mənzur xanım artıq hər məsələni danışıb efirdə. Təxminən də bir dənə qalmışdı görüşə gedəndə, o yağışa düşməyinin də bir... Dizim yaman parçalanıb, hələm yeri də var dizim. Hər dəfə görüşə gedəndə elə olurdu yoxsa? Yo, elə ilk görüşümə. İlk görüşdə. İlk görüşümə gedəndə elə dizim parçalanmışdı da təsəvvür yığılmışam. Mənzur xanım, bir dənə sual verəcəm sizə. Amma mənə necə gülmək tutub təsəvvür edirsiniz. Bax, hər dəfə çıxırsınız efirlərdə, danışırsınız da, mənim verişimdə də danışmasınız. Səmimi insansınız, çox səmimi həm söhbətsiniz. Sizin o belə səmiyyətinizə... Nəyəm bu yamda? Heyranam, yəni bilirsiniz ki, nə var onu deyəcəm. Olub mu belə bir şey ki, həyat yoldaşınız artıq sizə zəng vursun və söyləsin ki, danışma da mənim haqqımda. Olub mu belə bir şey? Deyim, düzünü deyim. Son vaxtlar zəng vurdu. Nə dedi? Dedi ki, danışma da belə şeyləri, deyir, efirdə niyə danışırsan? Dedim, bəs mən nə danışım? Mənim həyatımı təmiz puç oldu da. Dedi, bu mahnın sədaları altında, bu səndə çox romantik gedirib. Mahnın dəyişin deyil, o zəng elə gəlməyib axı. Mahnını verin, dedim, zəng necə gəlib. O həyəcanı mahnını verin. Aha, zəng gəldi. Zəng gəldi. Dedi ki, bəsdir də bu şeyləri danışmaq. Yox da, başdan danışdı. Salam, salam. Salam, neysə. Elə dedi ki, bəsdir də danışma gələn. Qohum əqraba mənə görəndə ona demişdim, hacı qarasan, pullar yığıb altında yatırsan, belə şeylər zatda efirdə danışmışdım. Ona görə, dedim, nə idi onu, nə görmüşəm onu deyirəm də, məndə uydurma yoxdur. Qadağa qoydum. Uydura bilmirəm, əslində cəmaat elə gözəl yalan danışır ki, özü də inanır ki, nə gözəldir. Doğrudan deyirəm. Yəni, mən o yalanı danışa bilmirəm də, mən elə bir ki, nə idi onu deyirəm. Bəzi insanlar var ki, yalan o qədər danışıb ki, öz hekayəsini həqiqətində inanıb ki, var belə bir şey. Var, var elə adamlar. Amma bir məsələyə toxudum, qadağa qoydumu təmiz dedik, yığışdı bu söhbətləri. Dedim hər şey. Qadağa qoydu. Qadağa deyəndə o kimdir mənə qadağa qoysun? Yəni ki, istəsəm danışaram, istəsəm yox, amma ki, danışmağın mənası da yoxdur. Danışmayacaqsınız da, canınız tutardı. Bitti. Təbrik edirəm sizi. Mənzur xanım da sizin haqqımıza danışmayacaq.
məcbur ilə fərhad fəqət əfsanə qalmışdır gömün məcnunu bir bariz keçimi getdi bu dünyadan onun nəslindən əv yurdu məni balana qalmışdır mənimlə bəhs edən bir kəs Açam meydan Ben aman eldim bir aşık Fakat perdane kalmıştır Təşəkkür edirik. Çox sağ olun, Avgür Müzəliyev və dəyərli sənətkar Rauf Məhəmməd. Çox sağ olun, Rauf İslamov və Nurlan Cəbizadə. Təşəkkürlər. Buyurun, dostlar. Hörmətli tamaşaçılar, mən istərdim ki, sponsorumuz haqqında danışım. Kontaktom. Mən harada dayanım ki, sizə də uyğun olsun. Gəlin, dostlar. Gəlin, götürək bunları. Aha. Və kontaktomun artıq 70% edik indirim kampanyası davam edir, hələ də davam edir və ayın 26-sına dək davam edəcək. 70% edik indirimlərdən siz də faydalanın, tələsin. Çünki kontaktın indirim kampanyası 70% edir, yarısından çoxu sizə aradasa hədiyə olunur. Və Ulduz 60-60 nömrəsi ilə əlaqə saxlayın və kontakt.az saytının ətraflı məlumatı əldə edə bilərsiniz. Abşeron Ticaret Mərkəzi isə oğul evləndirən, qız köçürən, ev təmir etdirən hər kəs Abşeron Ticaret Mərkəzi Mərkəzinə geçsin və evin üçün hər şey şuarı da belədir. Rəhbətan dairəsinin yanında yerləşir Abşeron Ticaret Mərkəzi. Firavan Parkı isə danışdıq bu haqda. Mən istərdim daha sonra Beta çayı haqqında sizə məlumat verim. Beta çayının sizə bir məlumatı var. Çay alanda mütləq qutunun böyüklüyünə aldanmayın, çəkiyə diqqət edin. Bu çox önəmlidir, çünki çəki daha qat-qat önəmlidir. Reproduktiv Sağlamlıq Mərkəzi və uzman doktorun dörd ulum bacı. Sonsuzluqdan əziyyət çəkirsiniz, Səndər bəyə müraciət edən uzun illərdə evlat sahibi olmaq istəyirsiniz, həkiminizi tapa bilmirsiniz və ilk həkimə düzgün müraciət etmək bu çox böyük şansdır. Çünki o qədər faydasız və lazımsız müalicələrin qurbanları var ki, sonra da nəyisi kömək etmək olmur. 051-970-40-50 nömrəsində müraciət edin və bu gözəl həkimlə görüşün, Səndər bəyə görüşün. İyidə Buyur əzim. Üydənin isə ilin ən özəl cüməsi kampaniyası başlayıb. Noyabrın 26-sına dək davam edir. Bu kampaniyada yarı qiymət sizə hədiyə olunur. 50% dək endirimlər İDD sizi gözləyir. Qonaqlarımıza da bax, belə gözəl hədiyələr gətirdilər. Yasamal rayonunda yerləşən, çox sağ ol. Yasamal rayonunda yerləşən Ləzzət Şirinyat evinə qonaqlarımıza bu cür ləzzətli şirinyatlar təqdim etdikləri üçün çox sağ olun. İradə xanım, xüsusi təşəkkürlər sizədir, hər zaman olduğu kimi. Mənim də öz təşəkkürlərim var. Mən makyaja görə hər zaman olduğu kimi mənim gözəl surama, təşəkkür bildirəm. Sura Hüseyin, sənin gözəl əl qabiliyyətin, istedadın, hər zaman bunu söylürəm, hər gün deyirəm, mənim son dönəm Xanımlar daha çox maraqlanırlar. Sura Hüseyin imzası, make-up çox möhtəşəmdir. Və saç, Kamilə Mərqizadə istedadlı bizim Kamiləmiz. Çox sağ olun, əzizlər. Və mən istərdim ki, bizim 2 dəqiqəmiz qaldı, söyləyək. Sağlaşırıq, artıq vaxtı zaman bitdi. Namiq Məhəmsin, ifanızla bitiririk. Təşəkkür edirik gələn qonaqlara da. Təşəkkürlər. Buyurun. Daş üstə daş bitirəm Niyə uçdu bu qalacıq bilmirəm Güllər mənə güllər
kim uduzdu, kim uddu? Pişmanım kim olacak bilmirəm. Ay bu sevgidə kim uduzdu, kim uddu? Pişmanı kim olacak bilmirəm. Koşulmuşam, koşulmuşam. Nedir güsse, nedir keder? Ömür günü hoş olmuşam, ömür günü hoş olmuşam, ömür günü hoş olmuşam, hoş olmuşam. Könlüm gemini